Mayın 3-də Azərbaycan Prezidenti İlham Əliyev Sumqayıtdakı Cümə Məscidində əsaslı təmirdən sonra yaradılan şəraitlə tanış olub. Dövlətimizin başçısı Cümə Məscidinin yenidən qurmadan əvvəlki vəziyyətini əks etdirən fotolara baxıb. Prezident İlham Əliyevə məlumat verilib ki, 2003-cü ildə şəhərin 6-cı mikrorayonunda istifadəyə verilən məscidin ümumi ərazisi 4,5 hektardır. Burada eyni vaxtda 500 nəfər ibadət edə bilər. 2011-ci ilin iyulunda Prezident İlham Əliyev məsciddə olub. Dövlətimizin başçısının tapşırığına əsasən məscid əsaslı təmir edilib. Künbəzin iç üzü əlyazmalarla bəzədilib. 624 kvadrat metr döşəmə yenidən qurulub. Prezident İlham Əliyev Cümə məscidində yaradılan şəraitdən razılığını bildirib.